İsraillə Qəzza sektoruna nəzarət edən Həmas arasında müharibə davam edir. Son məlumata görə, Həmas İsrail ərazisinə 2 gün ərzində mindən çox raket atıb. İsrail ordusu da Qəzza sektorunda onlarla hədəfə zərbələr indirib. Hər iki tərəfdən ölənlərin sayı artır. İsrail tərəfi Həmasın raket hücumları nəticəsində indiyədək cəmi 5 mülki sakinin həlak olduğunu açıqlayıb. Qəzzada isə ölənlərin sayı 35-dən yuxarıdır. Yüzlərlə insan yaralanıb. Ölənlər arasında az yaşlılar da var. Xatırladaq ki, İsraillə Həmas arasında növbəti müharibə Qüdsdə, Əl-Əqsa məscidi ətrafında günlərdir davam edən ixtişaşlar, ərəblərlə İsrail təhlükəsizlik qüvvələri arasında toqquşmalar səbəbindən başlayıb. Dünən axşam İsrailin mərkəzi rayonlarına, Təl-Əviv istiqamətinə 130-dan çox raket atılıb, onlarla İsrailli yaralanıb. Başnazir Benyamin Netanyahu bildirib ki, Həmas və İslami Cihad İsrail ərazisinə raket yağdırdıqlarına görə çox yüksək bədəl ödəməli olacaqlar. Onlar öz qanları ilə bunun əvəzini ödəyəcəklər, deyə Netanyahu bildirib. Müdafiə naziri Benny Hans isə xəbərdarlığı edib ki, hərbçilər Qəzza sektorunda yüzlərlə obyekti vurmağa hazırlaşır. Bu hələ başlanğıcdır, deyə müdafiə naziri bəyan edib. Həmas lideri İsmail Haniyə isə bildirib ki, onun döyüşçüləri İsrailə zərbə endirə bilib və qalib gəlib. Biz Qüds uğrunda mübarizədə qalib gələ bildik. İndi İsraillə Həmas arasında yeni qüvvələr balansı yaranıb. Əgər İsrail münaqişənin eskalasiyasına qərar verərsə, biz də buna hazırıq, deyə Həmas lideri deyib. Ənənəvi olaraq İsraillə Həmas arasında növbəti qarşıdurmada fələstinliləri ən çox müdafiə edən ölkə Türkiyədir. Prezident Rəcəb Tayyib Ərdoğan bir sıra körfəz ölkələrinin liderləri ilə telefon danışıqları apararaq Fələstinə dəstək koalisiyası yaratmağa çalışır. Türkiyə ictimaiyyəti Qəzza sektoruna zərbələri kəskin pisləyir. Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurası isə Fələstin-İsrail qarşıdurması fonunda bölgədə gərginliyin artmasını müzakirə etmək məqsədi ilə təcili toplantı keçirəcək. Nərmin Aydınqızı, Baku TV.